Salam aleyküm dostlar. Bu günləri sizinlə bərabər YouTube'un ən məşhur insanlarını sizə yenə deyəcəm və keçək videoya. Dostlar, YouTube'un ən məşhur YouTuberları deyim kimdir? YouTube'un ən məşhur insanları birinci növbədə PMDV 100 milyon abunəsi var. İkincisi də T-Series, üçüncüsü də Enes Batur, dördüncü də Enes Batur Türk YouTuberıdır, PMD Amerikan YouTuberıdır. Dünya üzrə ən məşhur YouTuber, birinci YouTuber Meri Beyazdır dostlar. Meri Beyaz dünyanın ən birinci YouTuberlarından biridir və qabağa gedir. Dostlar, indi isə deməm odur ki, siz də əgər abunə sayını artırmaq istəyirsinizsə, onlar kimi qabağa getmək istəyirsinizsə, sizə bir məsəl deyəcəm, motivasiya verəcəm. Meri Beyaz 2012-ci ildə video qoymağa başladı və videosu tutmadı. 20 baxış abunə gəldi, baxış gəldi bir iki dənə, bir iki baxış. Ondan sonra başladı tutuşturmağa. Sonra 2014-cü ildə yenə video atdı. 2014-cü ildə video atandan sonra təmiz videosu tutdu. Ondan sonra başladı çoxalmağa abunəsi. Abunə sayı artmağa başladı. İzlənmə sayı kütləsini çoxaltdı 2017-ci ildə. Nə bilim 2017-ci ildə pulla barədə danışdı, çoxaltdı. Siz də elə izləyici çoxaltmaq istəyirsinizsə dostlar, video qoyun YouTube'a. Sıfırdan başlayın. İstəyir 20 video qoydun, 0 baş gəlsə, istəyir 30 baş, 0 gəlsə, o YouTube algoritması o qalxacaq sizi. Nə qədər video qoyursunuz, 30 video qoyursunuz, 40 video qoyursunuz, 0 baxışda gəlsə, siz ancaq qoyun. Qoymağınızda olun. Qoyandan sonra özü baxışlar hamısı bir-bir toplanacaq özünə. Və o da belə başladı. İndi də bütün hamıya yardım eləyir, kasıblara yardım eləyir. Və belə dostlar, hamı sıfırdan başlayır YouTube'a. YouTube birdən-birə çoxalmır. YouTube algoritması insanları tanıyır. Ondan sonra başlayır abunə sayı kütləsini çoxaltmağa. Mənə də sıfırda abunə sayı. Mənimki də yavaş-yavaş çoxalacaq abunə sayı. İndi mən sıfırda olsa qabağa gedirəm. Sizə deməyim odur ki, dostlar, qabağa gedin. Bir iş görün, bir sənət qurun. Ya YouTube'a başlayın, ya nə iş görürsə görün, bir iş görün və qabağa gedin. Və məndən bu qədər dostlar oldu. Sağ olun, salamat olun. YouTube kanalıma abunə olub like atmayı unutmayın. Və hər kəsə yaxşı izləmələr. Sağ olun, salamat qalın.